ədə hə qorxu ilə pul tələb etməkdə təqsirləndirilən jurnalistlər Asəf Nuğruzov və Məhsud Səfərova hökmoxunub. Onlar 7 il müddətində azadlıqdan məhrum edilib. Bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsi hakimi Əfqan Hacivin sədrliyi ilə keçirilən prosesdə elan olunub. Qeyd edək ki qian.az informasiya portalının rəhbəri Novruzov və Asif Baxşaloğlu və həmin saytın əməkdaşı Səfərov Məhsud Səfəroğlu Baş Prokurorlyığında Korrupsiya qarşı mübarizə Baş İdarəsinə əməkdaşlar tərəfindən saxlanılıb. Aparılan əməliyyat çərçivəsində tədbirlərlə Novruzov və Səfərovun qabaqcadan ələ keçirilərək Ayrı-ayrı vaxtlarda müxtəlif vəzifəli şəxslərdən hədəqorxu ilə həqiqəti əks etdirməyən rüşvayedicə məlumatların fəaliyyət göstərdikləri informasiya resurslarında dərj ediləcəyi ilə bağlı hədələməsi yolu ilə onlardan ümumiqdə 2900 manat pul tələb edib. İbtidai istintaq zamanı onlara Cinayət Məcəlləsinin 182.2.1-ci Hədəqorxu ilə tələb etməyə qabaq çıxan ən biri olan bir qrup şəxs tərəfindən törədildikdə və 182.2.2 Hədəqorxu ilə tələb etmə təkrarl təradil ditdə maddələrlə ittiham edilib və barələrində həbs qəti imkan tədbiri seçilib